Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sentyabrın 22-si gecə saat 2:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində növbəti dəfə təxribat törətməyə cəhd edib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qarşı tərəf Kəlbəcər istiqamətində yerləşən bölmələrimizi iri çaplı silahlardan, qumbara atan və mina atanlardan atəşə tutub. Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupu qeyd olunan ərazilərdə dərə boşluqlarını minalamaqla bölmələrimizə basqın etməyə cəhd göstərib. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən cavab tədbirləri nəticəsində qarşı tərəf geri çəkilməyə məcbur edilib. Qeyd edək ki, Ermənistan tərəfi sentyabrın 21-də Azərbaycan ordusunun bölmələri tərəfindən güya atəş açılması barədə dezinformasiya yaymaqla gecə saatlarında törətdikləri təxribata zəmin yaratmağa çalışıb. Bildiririk ki, Azərbaycan-Ermənistan dövlət sərhədində baş verən növbəti gərginliyə görə də bütün məsuliyyət məhz Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür deyə məlumatda vurğulanıb. İnternet kanallarının rəhbəri Əvəz Zeynalı və Elnur Şükürova qarşı yeni ittiham irəli sürülüb. Bir nəfər isə axtarışa verilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Xural yayınları Məhdud Məsuliyyətli Cəmiyyətinin baş redaktoru Zeynalov Əvəz Tapdıqoğlu, Səda TV Məhdud Məsuliyyətli Cəmiyyətinin direktor müavini olmaqla faktiki olaraq eyni adlı internet kanalının rəhbəri Şükürov Elnur Zakiroğlu və Sadıqov Elçin Əlioğlunun qanunsuz əməlləri ilə bağlı cinayət işinin istintaqı davam etdirilir. Aparılan istintaqla bir sıra media subyektlərinin qabaqcadan əlbir olan bir qrup şəxs halında maddi nemət müqabilində ayrı-ayrı şəxslərin xeyrinə hərəkət edilməsi məqsədilə rəhbərlik etdikləri internet kanallarının imkanlarından istifadə edərək müxtəlif dövlət orqanlarının vəzifəli şəxslərinin qərarlarına qanunsuz təsir göstərməklə ayrı-ayrı şəxslərə vəd etdikləri qərarların qəbul edilməsinə nail olmalarına əsaslı şübhələr müəyyən edilib. Belə ki, vəzifəli şəxs olan Xural yayınları MMC-nin baş direktoru Əvəz Zeynalov və vəzifəli şəxs olan Səda TV MMC-nin direktor müavini olmaqla faktiki olaraq eyni adlı internet kanalının rəhbəri Elnur Şükürov və sonuncunun tanışı Rəhimov Teymur Sabiroğlu qabaqca dan əlbir olmaqla öz aralarında əldə olunacaq vəsaitin bölüşdürülməsi barədə razılığa gələrək Sumqayıt şəhəri 29-cu məhəllə 17/18 nömrəli evin 1-ci mərtəbəsində yerləşən 25 saylı mənzilin arxa tərəfində yerləşən boş torpaq sahəsinin Nəzakət Cəfərovanın xeyrinə özəlləşdirərək orada mağaza tikilməsi üçün Sumqayıt şəhər icra hakimiyyətindən müvafiq icazənin alınmasının Xural TV internet kanalının təsir imkanlarından istifadə edərək təşkili müqabilində 11.070 manat alaraq qeyd olunan mənzilin təyinatının dəyişdirilərək qeyri-yaşayış sahəsinə keçirilməsi, habelə gələcək mağazanın layihəsi ilə bağlı müvafiq sənədlərin əldə edilməsinə nail olmasına əsas şübhələr müəyyən edilib. Bununla yanaşı eyni qaydada qabaqcadan razılaşmaqla Əvəz Zeynalov və Elnur Şükürov sonuncunun tanışı Vəliyev Telman Hüseynoğlunun Bakı şəhəri, Sabunçu rayonu, Sabunçu qəsəbəsi Elşən Mehdiyev küçəsində yaşadığı evin qarşısında mağaza tikməyə icazə verilməsi üçün 7000 manat alaraq Xural TV internet kanalının təsir imkanlarından istifadə etməklə Sabunçu rayon icra hakimiyyətinin müvafiq vəzifəli şəxsinin qərarına qanunsuz təsir göstərmək məqsədi ilə telefonla zəng edərək qohumu olduğunu bildirdi. Tikintinin aparılmasına icazə verilməsinə nail olmasına əsaslı şübhələr müəyyən edilib. Toplanmış sübutlara əsasən Zeynalov Əvəz Tapdıqoğlu və Şükürov Elnur Zakiroğluna Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 312.1 vəzifəli şəxsin qərarına qanunsuz təsir göstərə nüfuz alveri maddəsi ilə yenidən ittiham elan edilib. Rəhimov Teymur Sabiroğlu isə Cinayət Məcəlləsinin 312.1 maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək istintaqdan yayındığı üçün barəsində axtarış elan edilib. Azərbaycanda yetərincə vaksin var. Bugünə qədər heç bir peyvənd vurdurmayan şəxsləri vaksinasiyadan keçməyə çağırıram. Bunu Səhiyyə Naziri Teymur Musayev jurnalistlərə açıqlamasında deyib. Nazir Azərbaycanda pandemiya ilə bağlı vəziyyəti də açıqlayıb. Ümumdünya Səhiyyə Təşkilatının rəhbərliyi artıq pandemiyanın sonuna yaxınlaşması ilə bağlı işıq görüldüyünü bildirib. Azərbaycanda koronavirustan ölüm halları minimal səviyyədədir. Yoluxanlar hələ də var. Buna görə pandemiyanın sonuna doğru getdiyimizi bəyan edə bilərəm deyə Səhiyyə Naziri vurğulayıb.
Qazax rayonunda iki uşağı ildırım vurub, onlardan biri həyatını itirib. Bu barədə Qazax Müalicə Diagnostika Mərkəzindən bildirilib. Qeyd olunub ki, bugün ildırım vurması nəticəsində tibb müəssisəsinə iki nəfər yerləşdirilib. 2011-ci il təvəllüdlü olan zərər çəkən xəstəxanaya gətirilərkən ölü vəziyyətində olub. Digər zərər çəkən 2012-ci il təvəllüdlü pasiyentin reanimasiya şöbəsində müalicəsinə davam edilir. Hazırda vəziyyəti orta ağırdır, deyə mərkəzdən bildirilib. Rusiyada qismən səfərbərlik elan olunduqdan sonra bu ölkənin Monqolistanla sərhəddində avtomobil karvanının növbəsi yaranıb. Rusiya vətəndaşları əsasən viza qadağası qoyulmayan ölkələrə üz tuturlar. Qeyd edək ki, qismən səfərbərlik elan edildikdən sonra Rusiyadan qonşu ölkələrə kütləvi axın başlayıb. Xatırladaq ki, sentyabrın 21-də Rusiya prezidenti Vladimir Putin xalqa müraciətində ölkədə qismən səfərbərlik elan olunduğunu açıqlayıb. Rusiyanın bir neçə şəhərində səfərbərliyə qarşı etiraz aksiyaları keçirilib. Aksiyalar zamanı 38 şəhər üzrə 1400-dən çox insan saxlanılıb. Moskva və Voronej şəhərlərində aksiyalar zamanı saxlanılan şəxslərə hərbi komissarlıqlar tərəfindən çağırış vərəqələr verilib. Məlumata görə, saxlanılanlardan biri çağırış vərəqəsini imzalamaqdan imtina etdiyinə görə onu cinayət işi ilə hədələyiblər. Qeyd edək ki, Moskvada səfərbərliyə qarşı etirazlar zamanı çəkiliş edərkən saxlanılan jurnalist Artem Grigorə də çağırış vərəqəsi təqdim edilib. O, bu haqda belə deyib. Aksiyada saxlanılan oğlanların hamısına çağırış vərəqəsi verdilər. Mən orada sadəcə çəkiliş edirdim. Mənə də çağırış vərəqəsi verdilər. Ancaq mən hərbi komissarlığa getməyəcəm, deyə jurnalist vurğuluyub. Qismən səfərbərlik çərçivəsində Rusiya Federasiyası Silahlı Qüvvələrinin sıralarına çağırılan Rusiya vətəndaşları aylıq azı 250 min rubl alacaqlar. Bu barədə Yakutiyanın hərbi komissarı Aleksandr Avdonin briefing zamanı bildirib. Səfərbərliyə çağırılan bütün vətəndaşlar müqavilə əsasında xidmət edən hərbi qulluqçularla bərabər tutulur. Vəzifəsindən və hərbi rütbəsindən asılı olaraq eyni miqdarda 205 min rubldan başlayaraq pul müavinəti alacaqlar, deyə o bildirib. Avdonin qeyd edib ki, ilk növbədə hərbi xidmətə 3 il əvvəldən çox olmayan müddətdə hərbi xidmət keçmiş, həmçinin hərbi xidmət bacarığı olan gənclər cəlb edilirlər. Qeyd olunur ki, bölgələr dəstək tədbiri kimi vətəndaşlara əlavə məbləğlər ödəyə bilərlər. Rusiyadan Türkiyəyə təyyarə biletlərinin qiyməti 3 dəfə bahalaşıb. Bu barədə Türkiyənin NTV telekanalı məlumat yayıb. Bildirilib ki, Türk Hava Yollarının Moskva-İstanbul reysinin sentyabrın 25-nə dək bütün biletləri artıq satılıb. Belə ki, bir həftə əvvəl Türkiyə istiqamətində 22 min rubla satılan bir tərəfli biletlərin qiyməti qismən hərbi səfərbərliyi elan olunduqdan sonra 70 min rubla, yaxud 21 min Türk lirəsinədir. Uçuş üçün bilet tapa bilməyənlər tranzit olaraq Tiflisə, oradan isə Türkiyəyə uçmağa çalışırlar. İranda 22 yaşlı Məhsa Əmininin ölümündən sonra baş verən kütləvi etirazlar səngimir. İran International saytına istinadla xəbər verir ki, aksiya zamanı 10 nəfər həlak olub. Məlumata görə etirazçılar polislə qarşıdurma zamanı güllələnib. Qeyd edək ki, sentyabrın 16-sında 22 yaşlı Məhsa Əmininin əxlaq polisi tərəfindən zorakılığa məruz qalması və bir neçə saatdan sonra xəstəxanada vəfat etməsi İranda ictimai-siyasi vəziyyəti gərginləşdirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-şərq küləyi axşam arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-21, gündüz 26-30 dərəcə, Bakıda gecə 19-21, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 755 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 70-80, gündüz 40-50% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək.
Havanın temperaturu gecə 17-21, gündüz 30-35 dərəcə, dağlarda gecə 3-8, gündüz 10-15 dərəcə isti olacaq. Məlumata görə, Bakıda və Abşeron yarımadasında havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 10 dərəcəyə də aşağı inəcək. 24-də 23-25, 25-də isə 20-22 dərəcə isti olacaq. Rayonlarda isə bir neçə gün davam edən isti və mülayim hava şəraitindən sonra sentyabrın 24-ü şimal və şərq rayonlarından başlayaraq havanın dəyişəcəyi, 26-sına də qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, 24-dən 25-dən keçən gecə yüksək dağlıq ərazilərdə sulu qar yağacağı ehtimalı var. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir. Bax belə bugünlük və bu saatlik bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.